Məqamla nəşriyyatı, check-up 6 sınaq imtahanı, 2-ci sinif sual 20. 4-ün 6 qatından 20 vahid böyük olan ədəd 50-dən neçə vahid kiçikdir? Biz əvvəlcə 4-ün 6 qatının nəyə bərabər olduğunu tapmalıyıq. Bunun üçün 4 vur 6 əməlini hesablamalıyıq. 4 vur 6 bərabərdir 24-ə. Daha sonra şərtimizdə işlədilir ki, 4-ün 6 qatından 20 vahid böyük olan ədəd. 4-ün 6 qatının 24-ə bərabər olduğunu tapdıq. İndi 24-dən 20 vahid böyük olan ədədi tapmalıyıq. Bunun üçün 24-ün üzərinə 20-ni gəlirik. 24 üstə gəl 20 bərabərdir 44-ə. Və nəhayət şərtimizin son hissəsi. Bu ədəd 50-dən neçə vahid kiçikdir? Biz tapdıq ki, 4-ün 6 qatından 20 vahid böyük olan ədəd 44 ədədidir. 50 ədədindən 44-ün neçə vahid kiçik olduğunu tapmaq üçün 50-dən 44-ü çıxırıq. 50 çıx 44 bərabərdir 6-ya. Deməli, 4-ün 6 qatından 20 vahid böyük olan ədəd 50-dən 6 vahid kiçikdir. Doğru cavab D bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.